Osman radiyallahu qəbrin yanından keçərkən dayanır və başlayır ağlamağa. O qədər ağlayır ki, ürəyə gedir. Yanındakılar onu özünə gətirir və soruşurlar, deyirlər ki, ya Əmir Əl-Müminin, sən heç ahirəti yada saldıqda bu qədər ağlamırsan. Əmir Əl-Müminin deyir ki, axı qəbir ahirət mənzillərinin birincisidir. Orada necə oldunsa, ahirətdə də, qiyamətdə də elə olacaqsan. Və çalışın ki, bu dünyada da, bərzax aləmində də, ahirətdə də yaxşı olanlardan olasınız. Da bunu da görün kim deyir. O adam ki, mələklər ondan utanardı. Peyğəmbər sallallahu aleyhi ve sellem ondan utanardı. Və günlərin bir günü Rasulullah sallallahu aleyhi ve sellemin yanına Abu Bakr gəlir, sözünü deyib çıxıb gelir. Ömər gəlir, sözünü deyib çıxıb gelir. Və Osman gəlir, sözünü deyib çıxıb gelir. Abu Bakr və Ömər gəldikdə Peyğəmbər sallallahu aleyhi ve sellem ətəyini dizindən aşağı salmır. Osman içəri daxil olduqda isə ətəyini dərhal aşağı salır. Və Ayşə radiyallahu anha bu hadisədən təəccüblənir. Bu hərəkətdən təəccüblənir və deyir ki, o ikisi daxil olduqda onlara məhəl qoymadın. Amma Osman içəri daxil olduqda ətəyini aşağı çəksin. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, məyər mən mələklərin utandığı bir kimsədən utanmayın mı? Rasulullah sallallahu aleyhi ve sellem onu müjdələmişdir və demişdir ki, Allah sənin əyninə elə bir libas geyindirib ki, çalış onu ölənə qədər əynindən çıxarmayasan. Osman radiyallahu anh da elə utanacaq halda da, utanan vəziyyətdə də şəhid olur.